Milliye Beşli. Adım Buraya Beşkin'in oldu. Ben Kazakistan'ın müsabaka başlıyorum. Ve burada Azerbaycan Dilbaz Üçelerden olan Kazak'ın Gazetler Sahtesi'yle sizin söylediğiniz Kazaklarını Gazetler'e təhsil edilmişim. Ve ticari eserlerimle hemen bu gözden dağı Kazak'ın en çapış yerçisi seçilen yerlerinde cephe doğu yerleri olur ve Ermenilere Ermenistan dövlətiyə sərəfdədir və ona bir dəmin dövlətiyə dağlı təsir etmək istəyirəm. Və bu səbədə iştirak edən kişilər olur. Təşəkkürlər, çox sağ olun.